Azərbaycanın mədəniyyət paytaxtı Şuşada Xarı Bülbül Musiqi Festivalı keçirilir. Festivalda bir sıra ictimaiyyət və mədəniyyət xadimləri Qarabağdan, o cümlədən Şuşadan olan tanınmış şəxslər də iştirak edirdi. 30 ildir biz bu həsrəti ilə yaşadıq. Bilmirdim mən, yaşım elədir ki, bilmirdim mən görəcəm Şuşanı, görməyəcəm. Amma Allahıma təşəkkür edirəm və bizim ordumuza təşəkkür edirəm. Ali Başkomandan Prezidentə təşəkkür edirəm ki, mənim üçün də nəsib oldu Şuşanı görmək. Möcüzə kimi göründü, amma möcüzənin səbəbkarı var, o da bizim prezidentimiz və bizim ordumuz. Azad Şuşanı görmək, bizim Şuşanı görmək və burada bizim artistlərin, başqa qardaş xalqların artistlərinin ifasında gözəl bir konserti müşahidə eləmək. Bu, ən böyük xoşbaxtlıqdır. Bu festival 1989-cu ildə Polad Bülbül oğlu ilə biz burada olmuşuq, bu festivalı açdıq. Və əlbəttə bu illər ərzində ən böyük arzumuz oldu ki, Cıdır düzündə Üzeyir bəyin Koroğlu uverturasını qulasaq. Bu mənim yuxuma gəlirdi. Этот фестиваль, который был рождён по инициативе Гейдара Алиевича. Bu festival Heydər Əliyevin təşəbbüsü ilə yaranmışdı illər əvvəl. Öz dövrünün uğuru hesab olunurdu. Təəssüf ki, Şuşanın işğalından sonra bu ərazilər xarı bülbülsüz qalmışdı. Amma bugün yenidən azad edilən Şuşada festival təşkil olunur. Həm də görün necə möhtəşəm keçirilir. Burada iştirak edənlər musiqi sədaları altında baxır və qürur duyur. Xarı bülbül cənab prezident İlham Əliyevin təşəbbüsü ilə multikultural dəyərlərlə keçirildi. Azərbaycanda yaşayan və Azərbaycanı belə deyək, tərənnüm eləyən bütün hətta ən xırda etnik qrupların belə çıxışları oldu. Hamısı Azərbaycan Qarabağ dedi və Azərbaycanın da özəlliyi məhz bundan ibarətdir. Bircə ermənilər özlərini burada adam kimi hiss eləmək istəmirlər. Evdə qalan hamı rahat yaşayır, öz torpağıdır, öz vətənidir. Hamı da Qarabağ üçün bir olub, döyüşdü, vuruşdu. Cıdır düzündə təşkil olunan festival Heydər Əliyev Fondunun təşkilatçılığı ilə keçirilir və mayın 12-si-13-ü tarixlərini əhatə etməklə 2 gün davam edəcək.